Xəbər verdiyimiz kimi İsmayıllıda zəlzələ baş verib. Rayon sakinləri zəlzələ anı ilə bağlı Xəzər xəbərə danışıblar. Sakinlərdən biri yeraltı təkanların güclü olduğunu, xoşbəxtlikdən qısa çəkdiyi üçün dağıntıların qeydə alınmadığını deyib. Ev silkələndi, mən uşağı götürüb qaçırdım. Bu vaxt yoldaşım şkafı tutdu ki, aşmasın. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylunun səhhətində problem yaranıb. Buna səbəb bir müddətdir bel nahiyəsindəki narahatlıqdan əziyyət çəkən nazirin ağrılarının şiddətlənməsidir. Kahramanmaraşda baş verən zəlzələlərdən sonra fəlakət bölgəsində işləri koordinasiya edən nazirin uzun müddətli bel ağrısından əziyyət çəkdiyi və son vaxtlar ağrılarının artdığı bildirilib. Soylunun xəstəliyinin şiddətlənməsi ilə əlaqədar müalicə olunacağı və bir müddət istirahət edəcəyi vurğulanıb.